Realdasız. Bugün Niderlandın Den Haag şəhərindəyik. Hazırda burada səfirliklərin festivalı keçirilir. Burada fəaliyyət göstərən bütün ölkələrin səfirlikləri ildə bir dəfə öz mədəniyyətlərini, öz mətbəxlərini nümayiş etdirmək üçün bax belə Den Haag'ın mərkəzi meydanlarının birində festival təşkil edirlər. Bugün biz burada arxamda gördüyünüz kimi Azərbaycan pavilyonunun qarşısındayıq. Azərbaycanımız da burada qürurla təmsil olunur. İndi istəyirəm ki, yanıma gələcək olan həmin bu festivalın təşkilatçılarından Almaz xanım var. Almaz xanımdan soruşum ki, görək bu festival nə vaxtdan ümumiyyətlə keçirilir? Azərbaycan nə ilə təmsil olunur? Maraq necədir bizim gözəl təyamlara? Bu arada diqqətinizə də çatdırmaq istəyirəm ki, festivalda Azərbaycanın milli yeməkləri ilə biz Azərbaycanı təmsil edirik. Salam əleyküm. Salam. Əvvəla Azərbaycanı salamlayıram mən də öz adımdan, burada yaşayan azərbaycanlılar adından. Sonra da ki, bu festival çoxdan burada demək olar ki, keçirilir. Amma biz 3 ildir ki, bu festivalı biz təmsil edirik. Azərbaycanın Niderlandda yerləşən səfirliyi bizə həvalə edibdi. Aha. Ona görə biz də bu 3 ildir bu festivalı biz idarə edirik. Bütün Azərbaycanın təamlarını, Azərbaycanın kulinariyasını, Azərbaycan kulinariyasını hazırlayıb gətiririk. Demək olar ki, 3 ildir bu festivalda iştirak edirik. Hər il Azərbaycan təamlarına maraq daha çox alır. Azərbaycan təamlarının demək olar ki, öz miskilərlə bərabər xaricdən gələnlər, ətrafda yəni həm Niderlandlar, həm də ki, bu festival keçirilən zaman bir şey də vurğulayım ki, kənar ölkələrdən, Avropa ölkələrindən də adamlar çoxlu gəlir, axın. Yəni bilirlər bunu. Çünki turist axımı daha çoxdur. Turist axımı daha çoxdur. Çünki müxtəlif ölkələrin 60-70 bu illəri deyəsən 70 neçə ölkənin bildiyimə görə deməli səfirliklərinin iştirakı var burada. Yəni o hər səfirliyin özünə görə o ölkələrdən gələnlər də olur. Burada təmsil edirlər, maraqlanırlar. Yəni o ölkələrdən gələnlər də bizim təamları demək olar çox maraqla yeyirlər, maraqlanırlar. Ətrafda hal-hazırda görürsüz də növbə indi biraz azalıbdı. Sabahdan burada 12-dən sonra ben bunların gördüm onların hamısını. Ardıcı düzülmüşdü yani. Yani belə çox maraqla gəlirlər. Çox biz də fəxr edirik, sevinirik ki, Azərbaycanı təmsil edirik, kulinariyasın. Mətbəximiz qürurla təmsil olunur. Bəs bir şey soruşum. Ən çox hansı yeməklər xoşlarına gəlir? Daha çox şirniyyatımıza mı maraq göstərirlər? Yoxsa pilovumuz? Mən arxada gördüm ki, hətta kebab belə bişirirsiniz. Bəli, bəli. Kebablarımız var. İki cür kebablarımız var burada. Demək olar ki, həm kebablarımız, həm aş, dolma, şirniyyatlarımızdan paxlava şəkər bura hər il olduğu kimi. Demək olar ki, çudumuz var, sonra qutablarımız var, göy qutabı, ət qutabı. Biz 3 ildir burada iştirak edirik. Bir dənə də olsun, yəni satılmamış bir şey qalmır. Hər şeyə maraq çoxdur. Çoxdur, çoxdur. Mən baxdım pavilyonlara da gəzdim. Bizim bizim pavilyonda əslində doğrudan da yeməklərimizə maraq yetəri qədərdir. Bəli. Təşəkkür edirik sizə. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Ümid edirəm ki, gələcəkdə daha böyük tədbirlərdə Azərbaycanımızı qürurla təmsil edirik. İnşallah, bu bizi fəxr edirik. Biz Azərbaycanı azıcıq da olsa təmsil edə biliriksə, yəni biz onu fəxr edirik bununla. Təşəkkür edirəm Almaz xanım. Təşəkkür edirəm. Məhtaram. Bu arada hörmətli tamaşaçılar, onu da nəzərinizə çatdırım ki, burada təkcə təşkilatçılarla yanaşı Azərbaycanın fəal diaspora nümayəndələri də dəstək üçün buradadılar. Mən istəyirəm onlardan birini yanıma dəvət eləyim. Maysa ağa Mirzəyeva. Maysa xanım, siz bura dəstək üçün gəlmisiniz Azərbaycan pavilyonumuza və azərbaycanlılarımıza, səfirliyimizə dəstək üçün. Nə deyə bilərsiniz ümumiyyətlə bu festival haqqında təəssüratlarınız? Çox sağ olun Xatirə xanım. Birincisi, mən sizi təbrik eləyirəm. Bu bizim azərbaycanlılar üçün böyük bir nemətdir ki, bu günləri Azərbaycanın təmsil olunduğu bir festivalda doğma Azərbaycanımız da bunu görə bilir. Bu barədə mən sizi təbrik edirəm və təşəkkür edirəm bu fürsət üçün. Əlbəttə ki, bu çox təqdirə layiq bir tədbirdir. Çünki bu festivallar bilirsiniz ki, səfirliklər tərəfindən təşkil olunur və Azərbaycan səfirliyinin də bugün burada iştirak olunması
olması biz azərbaycanlılar üçün böyük fəxr edici bir haldır. Çünki həm mətbəximiz, həm mədəniyyətimiz təmsil olunur və biz azərbaycanlılar da bura gəlib əslində dəstək oluruq nə mənada. Biz də bu burdakı olan marağı olan insanlara Azərbaycan haqqında məlumat veririk. Bizim mətbəximizi xanımlarımız orada nümayiş etdirirlər. Biz isə bir dəstəkçi olaraq məlumatlandırırıq onları. Və bu hər il keçirilir və hər ildə maraq daha çox artır Azərbaycan standına. Bu da əlbəttə ki, çox fəxr edici bir haldır. Təşəkkür edirəm, minnətdaram. Həm iştirakınız, həm dəstəyiniz üçün ümid edirəm. Bundan sonra daha böyük tədbirlərdə Azərbaycanımızı qürurla təmsil edək. Çox sağ olun, təşəkkür edirəm. Bugünlük Den Haqda Real TV olaraq məncə işimizi hələ ki yekunlaşdırmaq istəyirəm. Tədbir burada davam edir. Ara sıra görüntülər də çəkəcəm və çox maraqlı başqa ölkələrin stendlərinə də yaxınlaşacağam. Hələliksə realda qalın. Dünyada baş verən bütün maraqlı hadisələri bizdən alın.